işte olmaya olmaya beni hamın kollektivin içinde təhqir edib məktəbdən qovdu. Rüşvət alır bütün müəllimlərdən. Hamıya deyir ki, mən nazirin adamıyam, işçiləri qorxuzur. Kanalımıza Ucar rayon sakini Allahverdi Əliyev müraciət edərək bildirir ki, o rayonda məktəblərdən birində təsərrüfat üzrə mavin işləyir və məktəb direktoru ondan pul istəyib. O pulu verə bilmədiyindən direktor onunla prinsipə düşüb. Əlavə edir ki, direktor məktəbi əməlli başlı biznesə çevirib. Hətta işə gəlməyənlərdən rüşvət alır. Şikayətçi qeyd edir ki, bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticəsi olmayıb. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, məsələ ilə bağlı tezliklə bir tədbir görməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Ucar rayon Qərəböy kənd sakini, məktəbdə təsərrüfat üzrə mavin işləyirəm. Şikayətim Aysel Həmidovadandır, məktəbin direktoru. Aysel Həmidova il yarımdır bizim məktəbdə direktordu. Gələn gündən başlayıb şəxsi biznesinə çevirməyə məktəbi. Məndən pul istədi, məndə pul verə bilmədim. Mən bir aldığım maaşdır, az təminatlı ailəyəm. Pul verəmiyəndə Aysel Həmidova məndən əyəqə qoydu. Mən dəfələrlə maarifin müdürünə də şikayət elədim ki, belə fond pulu verirdim. El olurdu bir ayda 3 dəfə maarifin müdürünə zəng edim, dedim ki, bir ayda 3 dəfə pul verirəm, məndən təzdən pul istəyir, mən burada nə işləyirəm. Ondan sonra məndən əyəqə qoydu, mənə töhmət verdi, heç bir şeyin üstündə iki töhmət verdi. Bu yaxında məni məktəbdən qovdu. İşdə olmaya olmaya. Səs vermə ilə əlaqədar 14 günlük bunu Aysel Həmidovan işdən uzaqlaşdırıblar. İşdə olmaya olmaya məni hamının kollektivin içində təhqir eləyib məktəbdən qovdu. Məktəbi çövürüb biznesə, mən yerimə də pul alıb, 5-6 nəfərdən kətdən pul alıb sizi işə götürəcəm. Bundan sonra rüşvət alır bütün müəllimlərdən. Gəlməyən müəllimlərdən, toy eləyən müəllimlərdən, hamıdan pul alır, məşğələlərdən, məşğələlər keçirilmir. Ondan sonra toy eləyən 50 manat verməlidir, bir gün, iki gün gəlmir, üç gün gəlmir, 50 manat verməlidir. Məktəbdə şumotka satılır, mavinə deyirəm ki, bu nədir, bu məktəbdir, bu təhsil ocağıdır, belə olmaz deyir, mən nə varım, mən deyirəm. Kufetçi deyir ki, mən bu kufeti almışam. Nə istəyirəm, satıram. Hamıya deyir ki, mən nazirin adamıyam, işçiləri qorxuzur. Mən qarolçumu işlədirdim, bir gün də oranı yiyəsiz qoymurdu. Bir gün qarolçum gəldi, mənə dedi ki, bu mən şərdir ki, yoldaşım gəlib görüb ki, sən burada yoxsan, mənə nəsə yazan, nəsə eləyən. Dedim, qoy, eləyərik, biraz səbirli ol, nətər qorxuzdu, nə vardı, qaldı, ora yiyəsiz. İndi mən qarolçu kimi işlədir, bütün haqlarımı alıb əlimdən. Yəni, mən oradan çox şey bilirəm. Prosto aşmıram ki, o dəqiqə nəsə düzəliş edir. Mehriban xanıma telegrama vurmuşam, prezidentimizə telegrama vurmuşam. Qardaş, yığılmışam boğaza. Bu adam burada fironluq eləyir. Xahiş elədim ki, mən məzuniyyət haqqımdan 3 gün məcazə ver, deyir, yox. Mən maaşımdan 32 manat tutuldu, məzuniyyət haqqımdan qoymadı yazmağı, deyil, onda mən ona qol çəkməyəcəm. Bunu bir nəfər xahiş edirəm, kömək istəyirəm, imdad diləyirəm.